Sürətli kimya kursumuza hoş geldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu kimyəvi reaksiyaların istilik effektidir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. Öncəliklə, eksotermik və endotermik proseslərin nə olduğunu aydınlaşdırmaqla başlayaq. Bildiyimiz kimi, ətrafımızda elə proseslər var ki, onların baş verməsi enerjinin udulması ilə müşahidə olunur. Buna qarşılıq olaraq elə proseslər də var ki, orada biz enerjinin ayrıldığını müşahidə edirik. Elmi ədəbiyyatda enerjinin udulması ilə gedən proseslərə endotermik proseslər, enerjinin ayrılması ilə gedən proseslərə isə eksotermik proseslər adı verilir. Və bu proseslər içərisində kimyəvi reaksiyalarda istisna deyil, yəni kimyəvi reaksiyalarda enerjinin ayrılması və udulması ilə baş verə bilər. Buna görə də biz reaksiya tənliklərini yazarkən, tənliyin sonunda mənfi və ya müsbət Q işarəsi qoyaraq bu reaksiyanın endotermik və eksotermik olduğunu göstəririk. Əgər reaksiya tənliyi sonundakı Q-nün qarşısında mənfi işarəsi qoyulmuşdursa, bu reaksiya endotermik bir reaksiyadır, yox əgər həmin Q-nün qarşısında müsbət işarəsi varsa, bu bir eksotermik reaksiyadır. Bunu daha asan yadda saxlamaq üçün yadınıza salmaq istəyərdim ki, reaksiya məhsullarının arasında müsbət işarəsi qoyulur və deməli, əgər istilik reaksiyanın məhsullarından biridirsə, o da digər reaksiya məhsullarından müsbət işarəsi ilə ayrılacaq. Kimyəvi reaksiyalar zamanı enerjinin ayrılması və udulması halı ilə tanış olduqdan sonra reaksiyanın istilik effekti anlayışı ilə tanış olaq. Tərifə əsasən, kimyəvi reaksiyalarda ayrılan və ya udulan istiliyin miqdarına reaksiyanın istilik effekti deyilir. Bunu aydınlaşdırmaq üçün gördüyünüz reaksiyaya baxaq. Burada gördüyünüz kimi karbon-oksigenlə reaksiyaya girir və karbon qazı əmələ gəlir və reaksiya nəticəsində enerji ayrılır. Enerjinin ayrılması tənliyin sonundakı plus Q işarəsi ilə qeyd olunur. Deməli, bu bir eksotermik reaksiyadır. Bu reaksiyanın istilik effekti Q hərfi ilə göstərilib. Burada entalpiya dəyişməsi sıfırdan kiçikdir. Entalpiya dəyişməsinin nə olduğunu bundan sonraki slaytda ətraflı izah edəcək. Növbəti olaraq, hidrogen və oksigenin qarşılıqlı təsiri suyun əmələ gəlməsi reaksiyasını görürsünüz. Burada da reaksiya sonunda Q-nün işarəsi müsbətdir, deməli proses eksotermikdir, delta H kiçikdir 0, yəni reaksiyanın entalpiyası 0-dan kiçikdir. Burada isə kalsium karbonatın parçalanmasını görürük. Kalsium karbonatın parçalanması reaksiyasında Q-nün işarəsi mənfidir, deməli bu bir endotermik prosesdir. Təbii ki, əgər Q ilə delta H-in işarələri bir-birinin tərsidirsə, bu zaman əks işarəli olacaqları üçün delta H 0-dan böyük olur. Hiss etdiyiniz kimi, hansı reaksiyada Q-nün işarəsi müsbətdirsə, orada entalpiya dəyişməsi olan delta H-ın işarəsi 0-dan kiçik olur, yəni mənfi olur. Harada Q-nün işarəsi mənfidirsə, orada delta H 0-dan böyük olur, yəni müsbət olur. Qeyd edək ki, əksər yanma və birləşmə reaksiyaları eksotermik reaksiyalardır. Lakin təbii ki, birləşmə reaksiyalarından biri istisnadır. Azotla oksigenin NO əmələ gətirməklə baş verən birləşmə reaksiyası burada istisnadır, çünki o bir endotermik reaksiyadır. Burada isə əksər parçalanma reaksiyalarının endotermik olduğunu yazmışıq. Bu da belədir, doğrudan da parçalanma reaksiyalarımızın əksəriyyəti endotermik proseslərdir. Entalpiya dəyişməsini başa düşmək üçün bir qədər mövzudan kənara çıxıb bu qrafiki biraz əyaniləşdirilmiş şəkildə nəzərdən keçirək. Təsəvvür eləyək ki, bizdə bir top var və bu top stolun üzərində dayanıb. Yer isə tozludur. Top stolun üzərindən yerə düşdüyü zaman yerə zərbə indirir və toz qaldırır. Əgər toz qaldırma topun gördüyü işdirsə, bu zaman həmin top nə qədər hündürdən yerə düşsə, o qədər çox toz qaldırmış olar və o qədər çox iş görmüş olar. Bir şey də nəzərə alaq ki, top özü heç vaxt durduq yerdə stolun kənarına gəlib, oradan yerə düşmür. Deməli, topu stolun kənarına gətirmək üçün biz əlavə bir enerji sərf edirik. Gəlin dediklərimizi bu qrafiklə uyğunlaşdıraq. Topun ilkin halı bu hissədə olsun, topun yerdəki halı isə bu hissədə olsun. Topu yerə salmaq üçün bizim onu itələməyimizə lazım olan enerji bu kiçik sütunun hündürlüyü olsun, topun toz qaldırmaq üçün gördüyü işə sərf etdiyi enerji isə bu qırmızı hissə olsun. Burada gördüyünüz kimi topun iş görə bilməsi üçün siz əvvəlcə onu hərəkətə gətirirsiniz, yəni ona müəyyən qədər enerji təqdim edirsiniz, sonra top həm sizin ona verdiyiniz enerjini qaytarır, həm də bundan əlavə olaraq iş görür, toz qaldırır.
Burada bir şeyi nəzərə almaq lazımdır ki, kimyəvi proseslərdə də bənzər məntiq işləyir. Yəni, biz hansısa bir kimyəvi prosesi aparmaq üçün ona cüzi də olsa enerji təqdim edirik və bu enerjinin miqdarını biz kimyada adlandırırıq aktivləşmə enerjisi. Hər hansı bir kimyəvi prosesi başlatmaq üçün tələb olunan enerji aktivləşmə enerjisi deyilir. Aktivləşmə enerjisinin qiyməti, yəni bu bariyerin, bu pikin qiyməti nə qədər aşağı olursa, reaksiyalar bir o qədər tez baş verir. Bu reaksiya gördüyünüz kimi eksotermik bir reaksiyadır. Niyə? Çünki sistemin ilkin halında sahib olduğu enerji onun son halında sahib olduğu enerjidən daha çoxdur. Və deməli sistem bu haldan, yəni birinci halından son halına, yəni ikinci halına keçdiyi zaman sistem öz enerjisini itirir və biz bu enerjini qəbul edirik. Bir digər qrafikdə isə biz tam tərsinə görürük. Sistemin ilkin halı, sistemin son halından daha aşağı enerjiyə sahibdir. Buna görə də sistemi birinci halından ikinci halına keçirmək üçün biz sistemə əlavə enerji verməliyik. Və ona görə də burada biz endotermik bir prosesdən danışırıq. Endotermik proseslərdə biz sistemə həm aktivləşmə enerjisini veririk, yəni prosesin getməsi üçün tələb olunan enerjini, həm də bundan başqa sistem içərisinə həbs olunacaq, yəni sistem içərisində tutulacaq enerjini də sistemə biz təqdim edirik. Əgər bu dediklərimizi delta H-ın qiymətləri ilə yazmaq istəsək, endotermik reaksiyalar üçün delta H böyükdür 0, eksotermik reaksiyalar üçün isə delta H kiçikdir 0 olar. Bu niyə belədir? Çünki əgər biz maddənin entalpiya dəyişməsindən danışırıqsa, birinci qrafikimizdə entalpiya dəyişməsi maddə üçün mənfidir, çünki o yüksək enerjili halından aşağı enerjili halına keçib, ikinci halda isə entalpiya dəyişməsi maddə üçün müsbətdir, çünki o aşağı enerjili haldan yuxarı enerjili hala keçib. Delta H-ın qiyməti Q-nin qiyməti ilə tərs olduğu üçün, deməli delta H kiçikdir 0 olan prosesdə enerji ayrılıb, yəni Q müsbət olur, delta H böyükdir 0 olan prosesdə enerji udulub, yəni bu reaksiyamızda isə Q mənfi olur. Aydın məsələdir ki, Q-nün müsbət olduğu bu reaksiya eksotermik bir reaksiyadır, Q-nün mənfi olduğu bu reaksiya isə endotermik bir reaksiyadır. İndi isə gəlin, termokimyəvi tənliklər haqqında daha ətraflı məlumat verək. Tərifə əsasən, reaksiya daxil olan və alınan maddələrin aqregat alının və reaksiyanın istilik effektinin göstərildiyi tənliklərə termokimyəvi tənliklər deyilir. Əgər biz belə bir reaksiya yazırıqsa, bu, həmin reaksiyanın termokimyəvi tənliyini göstərir. Termokimyəvi tənlikdə bilməli olduğumuz vacib məqam, reagentlərin və məhsulların aqregat hallarının mütləq göstərilməsidir. Çünki hər hansı bir maddə üçün onun əmələ gəlmə istiliyi onun aqregat halından asılı olaraq dəyişə bilir. Yəni, qaz halında olan maddələrdə bu başqa qiymət, həmin maddənin maye halında başqa qiymət, bərk halında isə tamam başqa qiymət ala bilir. Ona görə də burada aqregat halının göstərilməsi mütləqdir. Bundan əlavə qeyd edək ki, reaksiyanın sonunda artıq Q işarəsi yox, həmin Q-nün qiyməti verilir və ona görə də bu gördüyümüz reaksiya bir termokimyəvi tənlik sayılır. Yəni, bu reaksiyanın yazılış forması bir termokimyəvi tənlik sayılır. Termokimyəvi tənliklərdə qarşıda adətən delta H göstərilmir. Əgər reaksiyanın istilik effekti delta H şəklində reaksiyanın kənarında göstərilsə, onda biz tənliyin adını dəyişib termodinamik tənlik qoyuruq. Yəni, əgər enerji Q şəklində reaksiyanın sonunda göstərilirsə, bu olur termokimyəvi tənlik. Enerji reaksiyadan ayrı delta H şəklində göstərilirsə, bu olur termodinamik tənlik. Burada yenə də unutmaq olmaz ki, Q və delta H-ın işarələri hər zaman bir-birinin əksidir. Yəni, reaksiyada Q-nin işarəsi müsbətdirsə, reaksiya kənarına yazacağınız delta H-ın işarəsini mənfi yazmağınız vacibdir. Aşağıda qeyd etdiyimiz qeydlər bizim növbəti məsələlərimizin həlli üçün vacib olacaq. Ona görə də bilməlisiniz ki, bu reaksiyada 1 mol, yəni 12 qram karbon yanarkən 393,5 kilojoul enerji ayrılmışdır. Bunu hardan görürük? Reaksiya tənliyində əmsallar molların sayını göstərdiyi üçün burada 1 mol karbon var və bunun nəticəsində, karbonun yanması nəticəsində 393,5 kilojoul enerji ayrılmışdır. Başqa bir reaksiyada civə oksidin parçalanmasını görürsünüz. Buradan civə və oksigen əmələ gəlir və Q-nün işarəsi mənfidir, mənfi 180 kilojoul. Deməli, delta H yazmaq istəsək, delta H müsbət 180 kilojoul olacaq.
Burada isə bu reaksiyanı belə şərh edə bilərik ki, 2 mol civə 2 oksidin parçalanmasına 180 kilojoul enerji sərf olunmuşdur. Sərf olunmuşdur deyilir, çünki Q-nun işarəsi mənfidir və delta H müsbətdir. Yəni, biz enerjini itirmişik, mühitdən enerji sərf olunub, sistemin daxilində isə enerjinin artması müşahidə olunur. İndi isə gəlin əmələ gəlmək istəyirik, nə olduğu ilə tanış olaq. Tərifə əsasən 1 mol mürəkkəb maddənin bəsit maddələrdən əmələ gəlməsi zamanı ayrılan və ya udulan istiliyin miqdarını əmələ gəlmək istiliyi deyilir. Bunu aydınlaşdırmaq üçün verilmiş reaksiyaya baxaq. Burada nə qədər mürəkkəb maddənin əmələ gəldiyini müəyyənləşdirək. Gördüyünüz kimi burada kalsium oksid mürəkkəb maddədir və 2 mol, əmsala əsasən 2 mol mürəkkəb maddə əmələ gəlmişdir. Və bu mürəkkəb maddə bəsit maddələrdən, yəni kalsium və oksigendən əmələ gəlib. Deməli, tərifdə verilən şərtlərin hamısı ödənilir. Və bu zaman biz onun əmələ gəlmə istiliyini tapmaq üçün mol başına düşən istiliyə baxmalıyıq. Burada 1280 kilojoul enerji 2 kalsium oksidin əmələ gəlməsi zamanı ayrılıb, ona görə də o kalsium oksidin əmsalı olan 2-yə bölünməlidir. 1282-yə bölürük və cavab 640 kilojoul. Yəni 1 mol kalsium oksidin kalsium və oksigendən əmələ gəlməsi zamanı 640 kilojoul enerji ayrılır. Və burada gördüyünüz kimi Q əmələ gəlmə kalsium oksid üçün 640 kilojoula bərabərdir. Qeyd edək ki, reaksiyaların istiliy effektini ölçmək üçün kalorimetr adlanan cihazdan istifadə olunur. Və bu istiliy effektini həmçinin reaksiya tənliyi üzərində hesablamalar aparmaqla da təyin etmək mümkündür. Bunun haqqında da bizim əlavə bir video çarxımız var, kanaldan onu tapıb izləyə bilərsiniz. Bir vacib məqamı aydınlaşdıraq ki, belə reaksiyalarda Q əmələ gəlmə istiliyi kimi götürülə bilmir. Niyə? İki səbəbdən. Birinci səbəbdən ona görə ki, tərifə əsasən bu istilik maddənin bəsit maddələrdən əmələ gəlməsi zamanı ayrılan və ya udulan istilik olmalı idi. Burada isə biz bəsit maddədən əmələ gəlmə halını müşahidə etmirik. Yəni metan, tənliyin reagent hissəsindəki metan mürəkkəb maddədir və deməli tərifin bizə verdiyi tələb ödənilmir. Və digər yandan isə biz bu Q-yə əsasən əmələ gəlmə istiliyi hesablaya bilməliyik. Çünki bu Q maddələrin əmsallarına bölünəndə hansı maddənin əmsalına bölünəcəyi sual altındadır. Məsələn, bizim yuxarıdakı reaksiyamızda tənlikdən yalnız bir kalsium oksid əmələ gəlmişdi, yəni bir növ maddə əmələ gəlmişdi. Ona görə 1280-i rahatlıqla 2-yə bölə bilirdik onun əmsalına. Burada isə reaksiyadan həm su əmələ gəlib, həm karbon qazı əmələ gəlib. Ona görə qeyri-müəyyənlik mövcuddur və bu Q hansı maddənin əmsalına bölünəcək qeyri-müəyyəndir. Yəni bu cür reaksiyalarda Q sizə əmələ gəlmə istiliyini tapmağa imkan verə bilmir. İndi isə gəlin, atom səviyyəsində baş verən enerji prosesləri ilə tanış olaq. Atom səviyyəsində enerji prosesləri ilə tanış olmaq, sizin qarşınıza çıxan prosesin endotermik və ya eksotermik olduğunu özünüzün qiymətləndirməsinə və bu da bir çox tapışıqların həllində işinizin asanlaşmasına gətirib çıxaracaq. İlk öncə bilməliyik ki, əgər atomlar birləşərək molekul əmələ gətirirsə, bu zaman proses enerjinin ayrılması ilə atomlar molekul halından atomar hala keçirlərsə, yəni proses molekulun parçalanması ilə baş verirsə, bu proses isə enerjinin udulması ilə müşahidə olunur. Bu bir qaydadır. Sonra qeyd eləyək ki, enerjinin saxlanması qanunu və Einstein tərəfindən verilən kütlə ilə enerji arasında əlaqə yanaşmaları buralarda özünü doğruldur. Yəni, həqiqətən də enerji kütlənin sərf olunması ilə gedir. Elə bu səbəbdəndir ki, normal reaksiya tənliklərindən fərqli olaraq biz termokimiyada, yəni termokimiyəvi tənliklərdə bərabər işarəsindən istifadə edirik. Yəni, burada məntiq ondan ibarətdir ki, reaksiyaya daxil olan maddələrin kütlələrinin cəmi, reaksiyadan alınan maddələrin kütlələrinin cəminə və ayrılan enerjinin də onlarla cəmlənməsinə bərabərdir. Bundan sonra biz atomdan elektron ayrılarkən prosesin endotermik olmasını da bilməliyik. Bilməlisiniz ki, atomlar özlərindən elektron ayırarkən proses enerjinin udulması ilə müşahidə olunur və bunlar endotermik proseslərdir. Tam əksinə, atoma elektron birləşərkən bu zaman proses eksotermik olur və enerji ayrılır. Bütün bu dediklərimizi aşağıdakı 4 mülahizə ilə ümumiləşdirə bilərik. Atomlar birləşərkən enerji ayrılır. Molekulu atomlarına parçalamaq üçün enerji sərf olunur. Atomdan elektron qoparmaq üçün enerji lazımdır. Atoma elektron birləşərkən enerji ayrılır. Gəlin söhbətimizi bir məsələnin həlli ilə başa çatdıraq.
Əhəng daşının parçalanma reaksiyasının termokimyəvi tənliyi aşağıdakı kimidir. Bu reaksiyaya əsasən 200 qram əhəng daşının parçalanmasına nə qədər istilik sərf olunar? Əhəng daşının molekul kütləsi 100-dür. Burada biz reaksiya tənliyini yazmışıq. Bu cür məsələlərdə adətən reaksiya tənliyi sizə verilir və reaksiya tənliyinin sonunda -179 onu göstərir ki, bu bir endotermik prosesdir. Məsələdə də istilik sərf olunur ifadəsi bunu təsdiqləyir. Yəni, doğrudan da endotermik proseslərdə enerji sərfiyyatı var və məsələdə dediyi sərf olunur hissəsi göy rənglə göstərilib və burada da reaksiya tənliyində biz həmin hissəni qeyd etmişik. Bildiyimiz qayda ilə məsələ tərəfindən bizə verilən qiymətləri reaksiya tənliyinin üzərində qeyd edirik. Kalsium karbonatın miqdarı 200 qramdır. Ayrılan enerjinin miqdarını bilmirik. X kilojoul olsun. Məsələnin aşağı reaksiya tənliyinin aşağı hissəsində isə biz 100 qram, yəni 1 mola uyğun gələn kalsium karbonatın kütləsi və reaksiya nəticəsində udulan enerjinin miqdarı, yəni 179-u göstəririk. Kilojoul ilə təbii ki. Burada hesablamalar aparılır və hesablama nəticəsində X-in qiyməti üçün 358 kilojoul ayrılır. Burada 358-i tapdıqdan sonra onun işarəsini müəyyən etmək üçün təkrar tənliyə qayıda bilərsiniz. Əgər reaksiya tənliyində mənfi işarə ilə 179 göstərilmişdirsə, bu o deməkdir ki, bizim aldığımız 358-in də işarəsi mənfi olacaq. Yox, əgər reaksiya tənliyində müsbət işarə ilə enerji verilmişdirsə, bu zaman sizin məsələnin həllində aldığınız enerjinin də qarşısında müsbət işarəsi olacaq. Yəni, qısası, endotermik reaksiyalar sizdən enerji udur, eksotermik reaksiyalar isə sizə enerji ayırır. Enerjinin udulmasını hər zaman olduğu kimi mənfi Q ilə, enerjinin ayrılmasını isə hər zaman olduğu kimi müsbət Q ilə göstəririk. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.